Azərbaycan Dövlət Film Fondunda xalq artisti, çoxlarının Xoruz Baba kimi tanıdığı Hüseyin Ağa Sadıqovun xatirə gecəsi keçirilib. İstər teatr və kinonun, istərsə də radio və televiziyanın müəyyən səhifələri bu görkəmli sənətkarın adı ilə bağlıdır. Tədbirdə çıxış edən Dövlət Film Fondunun direktoru Cəmil Quliyev görkəmli sənətkarla ilk tanışlığından danışdı. 1974-cü ildə Azərbaycan Film Kino Studiyasında Alma-almaya bənzər filmi çəkiləndə məhz mən Hüseyin Ağa Sadıqovu gördüm, tanış oldum və baxmayaraq ki, o mənim babam yaşındaydı, biz ondan dostluq elədik və 2 ay biz Qubada, Xaçmazda çəkilişlərdə sonra olduq və sonralar da o öz tamaşalarına, məni uşaq tamaşalarına dəvət eləyirdi. Hüseyin Ağa Sadıqovun kino fəaliyyəti onun yaradıcılığının bütöv bir qolunu təşkil edir. Onun 4 Bazar günü televiziya filmində Əsəd dayı, Alma-almaya bənzər kino komediyasında Nadir baba, Ad günü televiziya filmində Əlinin atası və digər filmlərdə yaratdığı obrazlar illər keçsə də yaddaşlardan silinmir. Xatirə gecəsində çıxış edən əməkdar incəsənət xadimi Aydın Kazımzadə Hüseyin Ağa Sadıqovun istər bədii və animasiya filmlərinin səsləndirilməsində, istərsə də komik və dramatik obrazları ifa etməsində böyük aktyorluq istedadından danışdı. Teatr, teatrda baş rollar, sonra allegorik o rollar ifa eləmək onların əvəzsiz ifadəsi idi. İki dəfə vəzir oynayıb ekranda, bir seyirli xalatda, yaltaq vəzir, o piyaneri görəndə elə bir cindi, deyir, belə qədəmlərin mübarək, ay cin gəlmisən. Amma sonra başa düşəndə ki, ya bu adam tamam başqa şeydir, dönür, sifət dönür. Bir də Ələddinin seyirli çırağı. Vəzir, sən get. Baş üstə. Sən səfa gətirmisən, yargin, qədəmin mübarək, xan həzrətləri gəlir. Onu çalla başla qarşılayın. Tədbirdə aktyorun iştirak etdiyi filmlərdən fraqmentlər nümayiş olundu. Sevinç İskəndərova, Talih Mahmudov, Hümbət Məmmədov, Azərtac.